Şəmkir sakini evində yanaraq ölüb. Hadisə rayonun Yeni Həyat kəndində qeydə alınıb. Hazırda bədbəxt hadisə baş verən ünvandayıq. Gördüyünüz kimi qapıya kilit vurulub, evdə heç kim yoxdur. Belə ki, ev sahibi olan kənd sakini evdə olan zaman huşunu itirib. Huşunu itirən orta yaşlı kişi evdə yerləşən qaz sobasının üstünə yıxılıb. Müxtəlif yanı xəsarətləri olan kişi hadisə yerində dünyasını dəyişib. Qonşuların verdiyi məlumata görə mərhumun yas yeri yaxınlarının evindədir. Ölən şəxs 57 yaşlı kənd sakini Əliyev Elçin Əmiroğludur. Mərhumun qonşuları onun çox sakit bir insan olduğunu bildiriblər. Yoldaşı panik işləyir. Evdə qoyub gedib, bir də axşam gələndə qışqırdı ki, belə-belə. Elçin rəhmədə gedib. Biz də getdik, gördük. Rəhmədə gedib. Amma qapının arasında sizə polis gəlməmişdən biz gördük. Ki, ağız üstə yıxılıb. Hadisə yerinə hüquq mühafizə orqanlarının əməkdaşları cəlb olunub. Faktla bağlı Şəmkir rayon prokurorluğunda araşdırma aparılır.